Vətən müharibəsinin qəhrəman döyüşçülərindən daha biri, xüsusi təyinatlı qüvvələrin giziri Mikail Mikailovun şəhadətindən sonra ilk doğum günü qeyd olunub. Mıxlıqovaq kənd qəbristanlığında şəhidin məzarı başına toplaşan doğmaları, kənd sakinləri, döyüş yoldaşları, rayon rəsmiləri Mikail Mikailovun igidliyindən, cəsurluğundan söz açıblar. Bugün Qarabağın azadlığı, vətənin bütövlüyü üçün Ali Baş Komandanın rəhbərliyi altında şanlı Azərbaycan ordusuna, şəhidlərimizə, qazilərimizə minnətdarlıq ifadə olunub. Mikail kimi mərd oğulların gələcək nəsillərə örnək olduğu vurğulanıb. Mikail yaşasaydı, bugün onun 28 yaşı tamam olacaq. Allah rəhmət. 28 Allah hamısına rəhmət eləsin, şəhidlərimizin. 28 yaş insan ömrünün ən gözəl, arzularının qaynayıb çağladığı bir vaxtdır. Əgər övlad həmin anda gözünü yumub, vətən uğrunda canını fəda verirsə, onun mənsub olduğu xalq dünyanın ən xoşbəxt bir xalqıdır. Onun anası dünyanın ən xoşbəxt anasıdır. 30 ildən sonra vətənimiz sübut elədi ki, Azərbaycan sadəcə 5-10 kəlmə sözdən ibarət deyil. Azərbaycan həqiqi mənada Koroğulları, Babəkləri yetirmiş vətən Mikailları təzədən yetirdi, Polatları təzədən yetirdi. Mikail Mikailov bugün yanaşı uyuduğu atasını erkən yaşda itirib. Ailənin böyüyü olduğundan bütün yük onun çiyinlərinə düşüb. Orta məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanan qəhrəman vətənə xidməti borcunu ödədikdən sonra bu şərəfli peşəni davam etdirmək qərarına gəlib. Hərbi xidmətini başa vurduğu 2014-cü ildən xüsusi təyinatlı qüvvələrdə xidmətə başlayıb. Mikail Mikailov aprel döyüşlərində də böyük şücaət göstərib. Yaralanmasına baxmayaraq xidmətini davam etdirib. 2020-ci il sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsinə elə ilk döyüşlərdən qatılan Mikail Murovdağ istiqamətində düşmənə qarşı mübarizə aparıb. Sentyabrın 29-dan 30-una keçən gecə Kəşfiyyat Diversiya qrupunun rəhbəri kimi döyüş tapşırığını icra edərkən qəhrəmancasına şəhid olub. Azərbaycanın qəhrəman hərbçisinin 28-ci doğum günündə xatirəsinə inşa edilən bulağın açılışı olub. Ailəsinin şəxsi vəsaiti hesabına tikilən bulaq Fəzail Həmidov adına Mıxlıqovaq kənd tam orta məktəbinin yanında yerləşir. Böyük izdihamla keçən açılış mərasimində Azərbaycan ordusunun vətən müharibəsində göstərdiyi misilsiz şücaətdən bəhs olunub. Azərbaycan tarixinin bu şanlı səhifəsini şəhidlərimizin öz qanları, canları ilə yazdığı vurğulanıb. Mən həmçinin bu ərazinin seçilməsində təşəbbüs göstərən hər bir kəsə minnətdarlığımı bildirirəm. Çünki bu elə bir yerdə inşa olunub ki, burada təhsil alan tələbələr hər gün bu torpağın kimlərin sayəsində vətən olduğunu görəcək, hiss eləyəcək. Mikail haqqında danışmaq bugün çətindir. Bəlkə də hərbi xidmətlə, hərbi ilə əlaqəsi olmayan şəxslər Mikail haqqında bir o qədər məlumat yoxdur. Amma Mikail hələ 2016-cı ildə aprel hadisələrində öz şücaətini göstərmiş, qəhrəmancasına döyüşmüş və adından söz etdirmişdir. Qanını, canını verərək bu torpaqları erməni işğalçılardan azad etdi. Buna görə Azərbaycan xalqı bugün mərd, başını dik tutur, uca tutur və heç bir millət qarşısında baş aşağı gəzmir. Buna görə siz onlara, mən öz adımdan, Zahir rəhbərliyi adımdan bir daha başlarınızı diləyirəm. Allah təala səbir versin sizlərə. Siz başınızı dik tutmalısınız, siz evlat vermişsiniz. Evlat vermək o demək ki, vətənin torpağını müdafiə etmişsiniz. Şəhidlərimiz ölmür. Onlar hər birimizin qəlbində yaşayır və yaşayacaqdır. Orada keçənlər mat günün keçirdəndə videolarında bəlkə internetdə görmüş olarsınız. 27-dən şam düzmüşdülər tortunun üstündə iş yoldaşları. Onları hamısını bir nəfəsdə söndürür. Yəni arzularını hamısını həqiqətən də o şamlarla yarımçıq qoyur. Onun yəni bir dənə arzusu demək ki, bizdən də əziz ona vətən oldu. Anasını, bacısını yəni. Onun üçün ən əziz biz idik, ancaq bizdən də əziz ona vətən oldu. Mikail Mixbəroğlu Mikailovun vətən müharibəsində nümayiş etdirdiyi igidlik, Prezident İlham Əliyevin sərəncamları ilə Kəlbəcərin azad olunmasına görə vətən uğrunda və cəsur döyüşçü medalları ilə qiymətləndirilib.
Vəfa Şairova, Mehdi Abbasov, Qəbələ TV.